Rusiya-Ukrayna müharibəsinin gedişatında müsbət nüanslar ortaya çıxıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına əsasən, tərəflər arasında növbəti əsir mübadiləsi həyata keçirilib. Bundan başqa, rəsmi Moskva jest olaraq Ukraynanın İlan adasından geri çəkilib. Rusiya Prezidenti Vladimir Putinin birbaşa göstərişi ilə Ukrayna ilə hərbi əsirlərin mübadiləsi baş tutub. Bu barədə Rusiya Müdafiə Nazirliyinin sözçüsü Igor Konashenkov bildirib. Konashenkov azadlığa buraxılanların demək olar ki, hamısının yaralı olduğunu vurğulayıb. İyunun 29-unda Ukrayna tərəfi ilə 144 nəfərin 144 nəfərə hərbi qulluqçuların dəyişdirilməsi baş tutub. Bu, Rusiya Federasiyası Silahlı Qüvvələrinin Ali Baş Komandanının bilavasitə göstərişi ilə təşkil edilib və həyata keçirilib. Geri qaydanların əksəriyyətini təşkil edən hərbi qulluqçularımızın həyatı, sağlamlığı, azad edilməsi. Bu, ən vacib vəzifədir. Azadlığa buraxılanların demək olar ki, hamısı yaralıdır. Onlara bütün lazımi tibbi yardım göstərilir. Konashenkov həmçinin bildirib ki, Rusiya silahlı qüvvələri Ukraynanın Qaradənizdə strateji postu olan İlan adasından geri çəkilib. O, bu addımı Ukraynanın blokadada qalan taxıl məhsullarının ixracına şərait yaratmaq üçün atılan addım kimi dəyərləndirib. Qeyd edək ki, Rusiya müharibənin ilk günündən İlan adasına nəzarəti ələ keçirib. 30 iyunya в качестве шага доброй воли. İyunun 30-unda xoşməramlı jest olaraq Rusiya silahlı qüvvələri İlan adasından qarnizonunu geri çəkdi. Bununla biz beynəlxalq ictimaiyyətə BMT-nin Ukraynadan kənd təsərrüfatı məhsullarının ixracı üçün humanitar dəhliz təşkil etmək səylərinə əngəl törətmədiyimizi nümayiş etdirdik. Bu qərar o deməkdir ki, Kiyev bundan sonra ərzaq böhranı ilə bağlı spekulyasiya edə və ya Rusiyanın Qara dənizin şimal-qərb hissəsinə nəzarəti tam ələ aldığını bəhanə gətirərək taxıl ixracının mümkün olmadığını deyə bilməz. İndi əsas iş Ukraynanın üzərinə düşür. Halbuki onlar Qara dəniz sahillərini, habelə limanlara yaxın suları minalardan təmizləməyiblər. Ukrayna tərəfi də məlumatı təsdiqləyib. Prezident ofisinin rəhbəri Andriy Yermak bu barədə Twitter hesabında açıqlama verib. Artıq İlan adasında bir nəfər belə Rus əsgəri qalmayıb. Silahlı qüvvələrimiz böyük iş bacardı deyə paylaşımda vurğulanıb.